Tərtərdə bir nəfər şəxs minəyə düşüb. Hadisə rayonun Borsunlu kənd ərazisində qeydə alınıb. Kənd sakini Elnur Əsgərov kənd ərazisində açıq sahədə minəyə düşərək müxtəlif dərəcəli bədən xəsarəti alaraq Tərtər rayon mərkəzi xəstəxanasına göndərilib. Onun vəziyyəti ağır olduğu üçün cərrahiyyə əməliyyatında aşağı ətrafın pəncə nahiyəsindən travmatik amputasiya olunub. Qeyd edək ki, indiyə qədər ümumilikdə 291 nəfər mina qurbanından 51 nəfər dünyasını dəyişib. Şamxalat Gözəlov, Elgiz Abdurrahmanov, Dünya TV.